işini sevən adam, ondan sonra hədəfini sevən adam necə ondan ötürü çalışanda o ətrafında olan bəzi əziyyətləri, bəzi çətinlikləri hiss eləmir. Məsələn, görsən, əli əzilir, evə gələndən sonra hiss eləyir ki, əlim əzilir. O, niyə işə məşğul olanda elə qızğın, elə bir isti formada məşğul olurdu ki, onu orada hiss eləməyib. Yəni, dünyanın o çətinlikləri də, acılıqları da onda o adam hiss eləməz ki, onu bu ahirət üçün bu dünyanı bir bazar hesab edir, bir əkin yeri hesab edir. Bu ahirətdən ötürü o dərəcədə qızğın, isti və ürəklə, qəlblə çalışır. Hə, o dünyanın nə deyil, çətinlikləri onun üçün güngül görüşür, asan görüşür, yaxud ahirətin şirinliyi, ibadətin şirinliyi dünyanın o acılıqların onun nəzərində neynir? Azaldır, ondan sonra dəyərsiz edir, dünyanı dəyərsiz edir. Hə, o görürsən, hə, dünyada rahat yatır, rahat durur. Niyə? Çünki bunun çətinliyi, bunun əzabı, bunun əziyyəti, bunun soyuğu, bunun istisi müqabilində bunun bir dənə yeganə fikri var ki, mən gedəcəm, neynəcəm, axır bu yollar mənə aparıb çıxardacaq əsl hədəfə. O əsl hədəfin yolunda çəkdiyi əziyyətə görə burada onun narahatçılığı olmur.